Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 14 noyabr 2022-ci ilin astroloji proqnozlarını söyləyəcəm. Qoç bürcü. Həmişə haqlıyam kimi dəhşətli və qərəzli fikirlərdən əl çəkin. Əks təqdirdə hər şeydən məhrum ola bilərsiniz. Çünki insanların dözüm və gözəş limiti tükənməz deyil. Ona görə inatkarlıq göstərib yox, mən deyəndə, mən haqlıyam bəzən qarşı tərəfi də dinləmək yaxşı olar. Buğa bürcü. Talə imtahanlarından birini vermək üçün bu gün qarşınıza çıxan hər bir hadisəyə imanla yanaşın. Nəzərə alın ki, böyük yaradandan gizli heç nə yoxdur. Dovmalarıınıza da baş çəkməyə, onlarla əlaqə saxlamaq yaxşı olar. Əkizlər bürcü. Neçə vaxtdan bəri mövcud olan pulla bağlı sıxıntılarınız nəhayət ki, aradan qalxmağa başlayacaq. Bu isə həmişə olduğu kimi ovqatınızın yüksəlməsinə stimul verəcək. Ona görə hərəkətli olun, aktiv olun. Xərçəng bürcü. Lazımsız əlaqələrə son qoymağı bacarsanız, ulduzlar sizə xoş bir gün bəxş edəcək. Enerjinizi yalnız xeyirxah işlərin həllinə və maliyyəyə yönəldin. Yuxusuzluğa qarşı da əncaq çəkin. Şir bürcü. Astroloji göstəricilər Naharə qədərki vaxtda adi işləri həll etməyə məsləhət görür. Bütün görüşlərdə ehtiyatlı olun. Yəni tədbirli olun. Sonrakı müddətdə, yəni günortadan sonrakı müddətdə isə fəaliyyətdə müəyyən uğurlarınız mümkündür. Qız bürcü. Günün ümumi mənzərəsi normal olsa da, bəzi səhvlərdən yaxa qurtarmağa çalışın, xüsusən də münasibətlərdə. Dəqiq olmayan məsələlərə yekun münasibət bildirməyin gəlir də mümkündür gün ərzində. Tərəzi bürcü. Yaşanmağın çox çətin olduğu indiki vaxtda, e, necə deyirlər, körpüləri yandırmaq sizə yaramaz. Ən azı xoş gələcəyiniz üçün bunu etməməlisiniz. Davranışınızda səmimi, sağlamlığınızda da ehtiyatlı olun. Körpüyə gəlincə, ümumiyyətlə körpüləri heç vaxt yandırmayın, çünki bəzən elə talə elə gətirir ki, Allah elə yazı yazır ki, o yandırdığımız körpülərdən qayıtmaq məsuliyyətində qalırıq. Əqrəb bürcü. Deməli, əgər əsas gücü ünsiyyətin mülayimləşdirilməsinə yönəltsəniz, ulduzlar sizi sevindirəcək. Hətta maddi durumunuz da qənatbəxş hala gələ bilər. Bu gün e, yaxın səfərə çıxmaq olar. Yəni ki, gecə qalmamaq e, mümkün olan səfərlərdən gedir söhbət. Oxatan bürcü. Bürcünüzdəki müsbət kosmik fon ümumi işlərinizdə xeyli irəlləyiş yaradacaq. Həm fəaliyyətdə, həm sağlamlıqda, həm də münasibətlərdə sevinəcəksiniz. İstənilən yeni təklifə razılıq verin. Oğlaq bürcü. Günün birinci yarısında əsəblərinizi qorumağı bacarın ki, göy qubbəsinin sürprizləri sizdən yan keçməsin. İnsanlara əşya kimi deyil, Tanrının yaratdığı ali varlıq kimi yanaşın. Anda yəni, bunu hər halda ə, alt qatlarını anlayarsınız nə demək istədiyimi. Su tökən bürcü. Dəyişgən iqlimlə mübarizədə azmkar olun ki, qarşıda duran perspektivlərə yetişəsiniz. Öz təklif və əmrlərinizlə müsahiplərinizin işini çatındashtırmayın. Gecəni isə öz evinizdə keçirmək məsləhətdir. Balıqlar bürcü. Ulduzlar bu gün əsas ixtiyarı öz əlinizə verəcək. Bu isə gözlənilən hadisələrin nəticəsini qərarlar e, deməli bu isə gözlənilən hadisələrin nəticəsini qərarlarınızdan asıl edəcək. Hər şey müvafiq olsa da, e, yəni hər şey müvafiq olarsa, nahardan sonra ovqatınız yüksələcək. Bu da özünüzdən asılı olan bir iradəvi haldır. Məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ etməyi, illik proqnozları, canlı yayımları izləməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.